Hal-hazırda bu portret Rəfail müəllimin zəhməti sayəsində əmələ gəlibdir, əlişidir, Nizami Gəncəvidir. Biz bildiyimiz kimi bir neçə il bundan qabaq 2021-ci ildə Nizami Gəncəvi ili elan olundu. 880 illiyi qeyd olundu və Nizami Gəncəvi ili adlandırıldı. 35 il ondan qabaq, hardasa 1991-ci il, 35 il bundan qabaq Rəfail müəllim Nizami Gəncəvinin portretini çəkildi. Bildiyimiz kimi Nizami Gəncəvi doğrudan da dahi şəxsiyyət olub. Vaxtı gəlmiş fələyin zərləri heyrətdə olar, tutular xanələri, pərdə-i zülmətdə olar. Fələyin gərdişi rəqqası qadınlar kimidir. Qoy dolansın hələ bir az da bu möhlətdə olar. Pəncələşsə fələyin şiiri ilə yer öküzü, varmı onda bu hünər, sonra müsibətdə olar. Sən cavanlıqda çalış nefsini öldür ki, ilan qocalıb əjdaha olduqca xəsarətdə olar. Sən bir Allah ilə ol, aləmi sel bassıdır bir tükün də elə zənn etmə rütubətdə olar. Allah Nizami Gəncəvi ruhunu şad eləsin. Nizami Gəncəvi həqiqətən də böyük şəxsiyyət olurdu. Bir də onu istəyirəm qeyd edeyim ki, Rəfail müəllimin rəssam, əməkdar rəssam zəhməti çox böyükdür. Yadıma düşdü, bunu da qeyd edeyim. Günlərin bir gün mən gəldim Rəfail müəllimin yanına. Dedim ona ki, bir dənə belə bir şəkil istəyirəm çəkilsən portret. Şah İsmail Xətai ilə Məhəmməd Füzulinin ikisi bir yerdə. Əksini doğrudan da sağ olsun, minnətdaram. O şəkil çox gözəl bir, ikisi bir üz-üzə Məhəmməd Füzuli ilə Şah İsmail Xətai böyük bir portret əmələ gəldi. Gözəl portret. Təəssüf olsun ki, indi o burada yoxdur, biz onu göstərə bilmərik ki, bu zamanda da o şəkili yoxdur. Elə oldu ki, o şəkili bizim görkəmli akademik, o da Rəfaildir. Rəfail Hüseynov. O mənim dostumdur, böyük şəxsiyyətdir, ona böyük hörmətim var. Rəfail Hüseynova gözəl insandır, gözəl təbliğat, gözəl alimdir. Həm gözəl insandır, həm gözəl alimdir. Xalqın həqiqi elçisidir. Onun xoşuna gəldi, elə baxdı, ləzzət elədi olsun. Dedi ki, əsl bu muzeydə yaraşar ki olsun. Mən də dedim ki, qurbandır sənə. Sonra elə oldu ki, qaldı məndə Şah İsmail Xətainin 530 illiyi idi. Nizami Muzeyində Rəfail müəllim mənə dəvət elədi konfransa. Mən də dedim ki, hələ konfransa gəlirəm, həmin o Şah İsmail Məhəmməd Füzulinin portretində götürürəm, rəssamla bir yerdə Rəfail müəllim. İkisimiz də getdik, iştirak etdik, onun televiziyada da getdi, Mədəniyyət kanalında veriliş. Biz ona hədiyyə elədik Nizami Muzeyinə. Hətta mən sonra Rəfail müəllimlə də zərafət elədim burada. Dedim ki, bu Şah İsmail, bu Füzuli portreti, bu da çəkən Rəfail. Şəkili biz bura dedim ki, hədiyyə, rəssama hədiyyə eləmir ya, rəssama vardı, gülüşdü. Dedim ki, ona Rəfail müəllim, bu tanımırsan Rəfaili, o Üzeyrin qardaşıdır da, bir dənə fotoqraf var idi, Üzeyir Muradovun. Dedim, onu tanıyıram, çox maraqlı adam idi. Allah rəhmət etsin onları. Allah da Rəfailə can sağlığı versin. İki kəlmə də sağ olun. Bu Nizami'dən, Nizami haqqında çox şeylər eşitmişik. İndi nə qədər lazımdır o qədər eşitmişik. Ancaq Nizami'dən çəkmək, necə fikirləşmək bir çox çətindir. Bu şeyxdir. Bu şeyx Nizami, nə bilim Allah, kisti belə şey çıxmasın. Əyri vurarsan neysə ola bilər. Bəli. Çünki çox atbetsiniz. Orada şey yazmışam. Eşq edir mehrabuca göylərin, eşqisiz ey dünya nədir dəyərin. Bəli, gözəl. İki beyti yazmış. Gözəl. Nizami tamam başqa bir
şəxsiyyətdir. Hətta deyəsən bir yerdə anada olub, burada yaşayıb, adı bütün dünyəvi Bəli. yer kürəsi ilə kainatdan yazıb. Yəni bunu mən çox şey deyəmmərəm indi. Bildiyim budur da. Hələ Bunlar bu kainatın bir hissəsi var. çox gözəl yaratmışsan. Çox əladır. Allah canını sağ Sağ eləsin. ol. Var ol. Çox İnşallah sağ olun. gələn görüşlərə qədər. Sağ ol. İnşallah.